Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Ermənistanın baş naziri Nikol Paşinyanla telefon danışığı aparıb. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Məlumata görə söhbət erməni tərəfinin təşəbbüsü ilə baş tutub. Telefon danışığı zamanı Qarabağ ətrafındakı mövcud vəziyyət müzakirə edilib. Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında üçtərəfli bəyanatların bütün kompleksinin ardıcıl icrasının vacibliyi vurğulanıb. Həmçinin söhbət zamanı ikitərəfli gündəlikdəki bəzi aktual məsələlərə də toxunulub.